Reuters-da Rusiyanın 2 döyüş təyyarəsi məhv edilib. Rusiya Silahlı Qüvvələrinin indiyədək Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayı məlum olub. Report xəbər verir ki, bu axda Ukrayna Silahlı Qüvvələri başqa rəqahə məlumat yayıb. Bildirilib ki, döyüşlər nəticəsində Ukraynanın 24700 hərbi əlverişləşdirilib. Bundan başqa hücum edən tərəfin 1092 ədəd tankı, 2651 ədəd zirehli döyüş maşını, 499 ədəd artilleriya sistemi, 169 ədəd reaktiv yayılım atəş sistemi, 83 hava hücumundan müdafiə sistemi, 196 ədəd hərbi təyyarəsi, 155 ədəd helikopteri, 89 qanadlı raket, 1907 ədəd nəqliyyat vasitəsi, 10 ədəd gəmi, kateri, 76 ədəd yanacaq çəni 312 druunu və 38 ədəd xüsusi texnikası məhv edildi. Bütöv bir ordu. Bir böyük dövlətin ordusundan çoxdur. Xatırladaq ki, Rusiya 2014-cü ilin fevralında Ukraynanın Kırım Muxtar Respublikasını ilhaq edib, bundan sonra Ukraynanın Donbas bölgəsində hərbi əməliyyatlara başlayıb, nəticədə Donetsk və Lugansk vilayətlərinin böyük hissəsi separatçıların nəzarətinə keçib. Döyüşlər Ukraynanın silahlı qüvvələri və Rusiyanın dəstəklədiyi qondarma Donetsk və Luqansk respublikalarının silahları arasında gedir. Rəsmi Moskva döyüşlərdə iştirakının olması ittihamını rədd edib. Daha sonra 2020-ci ilin sonundan başlayaraq Ukrayna və Rusiya arasındakı münasibətlər daha da gərginləşməyə başlayıb. Donbasda təmas xəttində atəşkəsin pozulması mütəmadi xarakter alıb. Abşpasta olmaqla Ukraynanın müttəfiqləri dərbi və maliyyə cəhətdən rəsmi Kievə yardım keçərdə müzakirəyə birbaşa müdaxilə etməyəcəklərini vurğulayıb. 2022-ci ilin fevralın 21-də Rusiya prezidenti Vladimir Putin xalqa müraciətində Ukraynanın Donbas ərazisində yaradılan iki qondarma respublikanı tanıdığını bildirib. O, bununla bağlı fərman imzalayıb. 2022-ci ilin fevralın 24-də Rusiya silahlı qüvvələri Ukraynanın denasifikasiyası və demilitarizasiyası nasis mücərrəllərindən təmizlənmə və sülhə asıllaşdırılma. Həbələ, Daniski, Belorusqa respublikalarının ərazi bütövlüyünün təmin olunması məqsədi ilə ölkəyə şərq, cənub, qırım və şimal Belarus istiqamətlərindən hücuma başladı. Rusiyada xüsusi hərbi əməliyyat adlanan bu müharibədə indiyədək Ukraynanın bir sıra şəhərləri, o cümlədən Xelson, Melitopol şəhərləri işğal edilib, minlərlə dinc sakin həlak olub, milyonlarla insan yuclarından dilərgin salınıb. Müharibənin ilk günlərindən görə Rusiya qarşı ən sərt iqtisadi sanksiyaları işə salıb. Nəticədə ölkənin milli valyutası rubl çöküş yaşayır. Bu sanksiyalar ilk dəfə olaraq humanitar sahələrə də toxunub. Bundan başqa Beynəlxalq Cinayət Məhkəməsində haqq qətli bunalında Rusiyanın Ukraynaya qarşı təcavüzü ilə əlaqədar insanlığa qarşı cinayətlərin araşdırılmasına başlanılıb. Hətta dərhal Ə, çəkilmə haqqında Putinə xəbərdarlıq qərarı da eləyib. Təbii ki, Putin və Rusiya hökuməti Haqa tribunalının bu qətnaməsini, bu əmrini yerinə yetirməyib. Ancaq belə bir qətnamədə qərar da var. Və informasianın sonunda qeyd olunur ki, Azərbaycan daxil olmaqla BMT üzvlərinin mütləq əksəriyyəti Kırım yarımadası və Donbası Ukraynanın ərazisi olaraq tanıyır. Rusiya Bu döyüşdə bir ölkənin ordusu qədər, bir ölkənin ordusundan da çox itki verib. Təkcə dünən iki döyüş təyyarəsi məhv idi.